Bu bizim ikinci əməliyyatımızdır. Bəli. İkinci hamiləliyimizdir, düzdür. İnkişafdan qalmış hamiləliyimiz olmamışdır. Xeyr. Amma ilkin hamiləliyimiz neçə ildən sonra olmuşdu? 8 ildən sonra. 8 il, 8 il hamiləliyi olmayıbdı, hamilə olubdu. 8 ildən sonra müalicə fonunda hamilə qalıbdı qızımız. Və 2 il bundan qabaq birinci keysəriyyəmiz olubdu. Mən bu qızım da tez hamilə qalanlar silsiləsindəndir. Birini tamam olmamış, hövsələsi çatmayıbdı. Ondan sonra Allahın köməkliyinlə ikinci hamiləliyini müalicəsiz özü qalıbdı. İndi sən danə, bax 8 il evli olan ailələrimiz var. Hansı ki 8 il evlidirlər, uşaq olmur, hövsələləri çatmır, ailələr dağılır, səbirləri çatmır, müalicə almağa düşünürlər, bir il ərzində hamilə olmadısa da sonsuzluq diaqnozu qoyulur. O sonsuzluq diaqnozundan da fikirləşirlər ki, heç müalicə olmaz, hamilə qala bilməzlər. Ona görə danış, qoy ailələr də bilsinlər ki, müalicələrin effekti olur, mənə məsləhət görürsən, necə keçib hamiləliyi, necə birincini hamilə qalmışıq. Həkimlər doğmuşuq, müəyyən yerlərə getmişik. İranda doğmuşam həkimdə. Yenə də gəldim, fırlandım Səltənət xanımın yanına, Allah'a mühür şükür. Sən dinən nə qədər bax müalicə aldıq biz sonsuzluq cərimizinə? 2 ilə yaxın almışıq. Bəli, bəli. 2 ilə yaxın müalicə aldıq. Həm özü aldım müalicəni, həm yoldaşı aldım. Bəli, yoldaşım aldı. Ciddi narahatçılıqlarımız var idi, həm özü tərəfdən, həm də yoldaşım tərəfdən. Əlhəmdülillah. Amma səbir. Səbir, bəli, birinci səbir. Göydə, Allah yerdə sizin sayənizdə, doktor. Sonsuzluq müalicəsinə gələn qızlarımız illərin sonsuzluğu olur. Fikirləşirlər ki, illərdir mən hamilə qalmıram, həkimə gedən kimi bir aya hamilə qalacağım. Belə deyil, illərin problemi illərlə də həll olunur. Həll olunur, bəli. Müəyyən bir vaxt lazımdır ki, o müalicəni alsın. Ki, o müalicənin təsiri olsun. O müalicənin təsiri olmasın üçün də səbir və inam lazımdır. İnam, bəli. Beyni rahat tutmaq lazımdır, nəsəlsin. İkinci həqiqətən də beyni. Bəli, beyni rahat tutmaq lazımdır. Görürsünüz, mənim qızım da öyrədəm, ana deyiləmişik, bibi deyiləmişik, xala deyiləmişik. Gəlin, bacı deyiləmişik. Burada bizim Əkbərimiz olub, Zəhramız olub, İbrahim, Ənvər. İndi də Əsmər olur inşallah Allahın köməkliyinə. İnşallah onun gəlsin ki, nənə eləyəksən burada. Və... Geldim. Geldim ben. Geldim. Adın ne koyacağız? Esmer. Esmer Hanım. Hoş geldin Esmer Hanım. Hey, güzel kızım. Safa getirdim bu hayata. Adıyla büyüsün, hoşbaxt bel olsun. Ha? Anacığım zahmet olmasa üçüncünüzü anlattıran da 3 yıl fasile ver. Siz hamile kalmıyor. Hey! Tamam. Koruyucu maddem de var üstümde benim. Hala temiz değilim ben. Ne danışır sen mama? Vermeyeceksin başlarım sen mama var. Birisini de vermeyecek. Giden de evde özü bile miyim yer. He? He güzel kızım benim. Yok. Yaksın. Ağlama.